Rayonumuzun əkin sahələrini su varmasının təminatını yaxşılaşdırmaq üçün Cənab Prezidentin sərəncamı ilə bu il 10 ədəd su varsan quyusunun qazılması nəzərdə tutulacaq. Keçən il 9 ədəd nasos stansı təmir edilib istifadəyə verilmişdir. İdarənin balansında olan bütün nasos stansiyalar tam hazır vəziyyətdədir və yaz su varmasına hazırdır. Suvarma Sistemler İdarəsi 23.988 hektar torpa sahəsinin sualmasını həyata keçirir. Bunun 23.807 hektar Tovuz rayonunun, 181 hektar isə Gədəb rayonuna məxsusdur. Yaz suvarması ilə əlaqədar olaraq arxlar və kanalların lil, köl, köstan təmizlənməsi, hidrotehniki qurğuların təmir edilməsi işlərinə başlanılmışdır.